Qeyd edin ki, Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisinə 2021-ci ilin iyul ayında başlanıb. Yolun ümumi uzunluğu 32 km təşkil edir və 3-cü texniki dərəcəyə uyğun inşa edilib. Yoxuşlarda 3, digər hissələrdə 2 hərəkət zolaqlı olan yolun layihə üzrə hərəkət hissəsinin eni 7.5 metr, torpaq yatağının eni 12-15 metr, çiyin hissələrin eni isə 2.5 metr təşkil edir.